Gəldik çatdıq sıradakı telefon dirəklərinə. Bəli, Yasamaldan o bizə müraciət olunmuşdu ki, uzun illərin, 50 ilin, 60 ilin dirəkləri var, köhnəlib, yararsız hala düşüb, çürüyür, naqilləri sallanır, evdə telefon xətləri sıradan çıxır və biz bunu kimə deyiriksə deyirlərə yaxşı-yaxşı gəlib düzəldəcək, amma düzəldən yoxdur. Bu məsələdə aktuallığını qoruduğu üçün bizi çağırdılar. Biz də elə yerindəcə sakinləri danışdırdıq. Adamların problemlərinə baxın. İl olub 2022, hələ də köhnə telefon dirəklərinin ümidinə qalıblar. Telefon xətlərini birləşdirən dirəklər köhnədir, istifadəyə yararsızdır. Baxın, bu formada çürüyüb, bu da vətəndaşları narahat edir, çünki hər an aşa bilər. Mənim 64 yaşım var. Burada anadan olmuşam bu vaxta qədər. Mən 64 ildir, mən bu stolbanı burada görürəm. Hələ bu vaxtacan dəyişilməyib o. İstismar müddətini bitirmiş telefon dirəkləri var, çürüyüb, divara yapışıb, başındakı dəmir əyilib. Yəni bu insan həyatı üçün çox təhlükəlidir. Uşaqlar var burada, böyük var, kiçik var, yaşlı var. Güclü kürək olanda tərpənir. Yəni bu çox təhlükəlidir. Bu istismar müddəti bitirmiş dirəkləri burada niyə saxlayıblar, bilmirəm. Yasamal rayon Mirzə Cabbar Məmmədzadə küçəsinin sakinləri mövcud problemlə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etdiklərini, amma bir tədbir görülmədiyini deyirlər. Hələ deyirlər ki, burada təhlükəli bir şey yoxdur. Bəs bu təhlükə deyilsə nədir? Həmə müraciət edirsiniz? İndi hal-hazır var, Yasamal rayon rabitə qovşağına müraciət eləmişəm, rabitə nazirliyinə müraciət eləmişəm, elə bir xəbər ətəri yoxdur. Telefon xətti neçə müddətdir sallanır, düşüb dəyirli yerə. Xətlərin hamısı bərbat günündə. Nə qədər şikayət edirik, onlara da deyirik, deyir, yaxşı düzələcək, düzələcək, amma ortada bir şey yoxdur. Evdə telefon xətti kəsilir. Hamısı parçalanıb bərbat günündədir. Aylarla biz telefonsuz qalırıq, amma ki, gəlib baxmırlar. Pul üçün tez kəsirlər, ayın 5-dən kəsirlər ki, borcumuz var. Amma gəlib baxmırlar, cəmaatın başına gəlib, burada uşaq böyüyür. Bu nədir, biz harada yaşayırıq? Bir müddət əvvəl aşmaq təhlükəsi olan dirəyi digər dirəyə bu formada birləşdiriblər ki, təhlükənin qarşısını alsınlar. Amma yəqin ki, bu formada təhlükənin qarşısını bir dəfəli yox, müvəqqəti almaq olar. Əyilib düşmüşdü yerə. Şikayət edəndən sonra gətdilər, ona bir dənə stolpa bağladılar. Elə belə bağladılar sözün açığı. O şalban var. O yerindən qopub. Lakin bir ton ağırlığı var. Bəh kürəkdə görsən oynayır. O kimin başına düşsə, maşının başına, uşağın başına, bəlkə 5-6 nəfər öldürür. Hələ-hələ qalıb, deyişəcəklər. Gəlib bir iri maşınlar keçir, mağazinin bu yekə maşınları, yük maşınları. Qırırlar, qoyurlar. Biz deyirəm də həftələrlə, elə vaxt olub aylarla biz telefon görməmişik. Amma telefon pulunu alıblar bizdən. Məsələ ilə bağlı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeliyindəki Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyətindən bildirildi ki, sözü gedən ünvanda artıq bir müddətdir ki, dirəklərin dəyişdirilməsi ilə bağlı işlərə start verilib. Köhnə dirəklərin yanında yeni metal dirəklər bastırılıb. Bu istiqamətdə görülən işlərin başa çatması ilə sakinlərin də problemi bir dəfəlik həll olunacaq.